Sabunçu rayonu Zabrat qəsəbəsində yerləşən 71 nömrəli orta ümumtəhsil məktəbinə gedən şagirdlər çətin anlar yaşayıblar. Kanalizasiya suları dolub daşdığından məktəblilər hasarın lap kənarı ilə çətinliklə də olsa keçməyə nail olublar. Məktəblilər su basmış yolu keçmək üçün əraziden keçən qaz borularının üstünə çıxmaq məcburiyyətində qalıblar. Bu da onların həyatı üçün əsl təhlükə yaradıb. Mövcud vəziyyətin hələ belə nə qədər davam edəcəyi də bəlli deyil. Məsələ ilə bağlı qarşı tərəfin də fikirlərini dərc etməyə hazırıq.